Bu qurtar vaxt keçəcək də nədir ki? Bir damcı da saxlayarsan dibində. Quruş qazan harda dair. Ha, verən sənə. Kim bağlı son şeydir? Klor var, amma o elə bir yerdədir ki... Nə oldu? Başa sal bizi bilə, yaş. Qədər haqsızlıq olmasaq. Yaman ətirəm, uyğun ətirəm. Olamayın. Nə oldu ki? Alındı? Yox. Tıxt növbəti mövsüm üçün gidilən planlarını bəyənləşdirir. Olsun.